Azərbaycan-Ermənistan dövlət sərhədində düşmən tərəfinin təxribatları nəticəsində Tovuz rayonunda qəhrəmancasına həlak olan 1976-cı il təvəllüdlü Azərbaycan Silahlı Qüvvələrinin mayoru Novruzov Anar Gülverdiyev oğlunun həqiqətən Kapitalbanka kredit borcu olduğu müəyyən olunub və bu borc tam olaraq Kapitalbank tərəfindən silinib. Bunu Koder nazır sorusuna cavab olaraq Kapitalbankın İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi Fərviz Sədrəddinov bildirib. Hərbi Sədrəddinov qeyd edib ki, həmçinin bu ilin iyul ayında Tovuz istiqamətində gedən döyüşlər zamanı şəhid olmuş digər hərbiislərin nəft qol, avaz qruptu və bir kartlarına borclarının olduğu üzə çıxıb. Saytınız vasitəsilə bildirmək istərdik ki, həmin borclar da Kapital Bank tərəfindən tam olaraq silinəcək. Allah bütün şəhidlərimizə rəhmət eləsin.